Xocalı soyqırımı yad etdik. Bu gün 2024-cü il, fevralın 25-də Haqq-Adalet Partiyasının idarə heyəti geniş tərkibdə Bakı şəhəri, Xətai rayonunda ucaldılmış Xocalı soyqırımı abidəsini ziyarət etdik. Abidə önünə tül güllər düzərək şəhidlərimizin ruhlarına dualar oxuduq. 32 il öncə Erməni-Rus hərbi qüvvələrinin Xocalı şəhərində törətdikləri soyqırım hadisəsini xalqımız dərin üzümlə hər il yad etməkdədir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Amin. Haqq-Adalet Partiyasının sədri Ali İnsanov 25 fevral 2024. il